Justin. Dəvət olunur, Qasımov Əjdər Sensei, Səhtərov İbrahim Zabi. Bir döyüşdən sonra. Əjdərin bir döyüşdən sonra. Dəvət olunur, Məhməd Əmürtü, Qəzə, Məhməd Əmürtü, Bakılı. Görüşlər, qədəsiz günlük maskələrdir. Qasımzadə Yusuf, qazanır. Bərdə qorunur, Məhməd Əmin Eko. Bərdə, Məhməd Əmin Hikmət, Bakılı. Hazırlaşı, Qasımov Əjdər Sensei, Səhtər İbrahim Zadə. Bu döyüşdə tam üstünlükdə Göyköz, İbrahim Öteyev adını işləyir.